Ermənistanın Müdafiə Nazirliyinin nümayəndəsi Arturun Ovanisyan özünün Facebook səhifəsində Azərbaycan ordusuna qarşı döyüşlərdə iştirak etmək üçün qadın dəstəsi yaradıldığını söyləyib. Konkret.az xəbər verir ki, bu haqda məlumatı erməni mediası yayıb. 100 qadın artıq qeydiyyatdan keçib, yenə müraciət var deyib Ovanisyan. Mənbə bildirir ki, Ermənistanda döyüş əməliyyatlarının davam etdiyi cəbhə bölgəsinə göndəriləcək könüllülərin qəbulu prosesi davam edir. Xatırladaq ki, 1-ci Qarabağ müharibəsi zamanı bir neçə erməni qadın batalyonu cəbhə xəttinə Azərbaycana qarşı vuruşub. İrəvanda Yerablur hərbi panteonunda öldürülən 7 erməni qadın dəfn olunub. Qeyd edək ki, sentyabrın 27-sindən bəri Qarabağ münaqişəsi zonasında gərgin döyüşlər davam edir. Azərbaycan ordusu işğalda olan torpaqlarının bir hissəsini geri alıb.